Mişarlı da ittifak. Elbette ben biraz sonra bunları təfsilən xidmət sizə ərz edəcəm. Şəhərin içində olan Mr. Shit bir Amerikan misyoner yenə də bunları həmahəngisin, bunlara pul çatdırmasın, surusat verməsini üstlənir və bu da bu inqilabi öz dedikləri sosial demokrat Ciro erməni ordusunun başqanlığına əl aparır və eləyə bilir ki, onları həmahəng edib Türk müsəlman xalqın əleyhinə təchiz edib və fərmandehliq eləsin. Mən icazə istəyirəm ki, buna ərz edəyəm ki, burada mənim danışdığım sözlər heç biri mənim ibdaatım deyil. Bunlar tarixdə yazılan və kitablarda yazılan indi Güney Azərbaycanda və İranda hər bir kitabxanada bulunan kitablardan deyilir. Mərhum Təmətdünün Tarixi Rizayiyyə, Əhməd Kəsrəvinin Tarixi Qurdan və Dəliran ya Tarixi Cəsaliyyə Azərbaycan, Məhəmməd Səid Ordubadının kitabı, habelə yeni tarixdə çap olan kitablardan mərhum Qulamxan Hikmətin Qərib Urmiyyənin Qərib Şəhrin Hüngürlükləri kitabından və bir çox kitabdan deyilir. Beləliklə, o faciəli gündə 2 saat axşama qalmış yavaş-yavaş cilolar ölümü və qətlamı durdurub və fəşdən və sahildən evlərdə olan qızıldan, əşyadan, kişmişdən, taxıldan hər bir şey ki toplaya bilmişlər yavaş-yavaş öz evlərinə aparıb və şəhər gecə sabaha qədər hüngültü, şivən və nalənin meydanına çevrilir. Həmən faciəli gündə bunlar istəyirlər ki, olub qalan şəhərdə olan müqavimətdə sındırsınlar, özdən hər adam ki tanınmışdı, onları gedib evlərində qətlə yetirilir. Bunlardan bir neçəsi əmmaməli mallalardan və bir neçəsi tanınmış insanlardandır. Mən bunların adlarını icazənizlə zikr etməyə məcburam. Malla Əliqulu iki oğlu ilə Mirza Mahmud və Mirza Abdullah özü, oğlu və gəlini. Sədrül Uləmai Məhəlli Əli Şəhid. Hacı Mirza Əli Ələsxər. Hacı Mirza Böyüya. Siqqət-ül-İslam Urumi. A. Mirzələr Rozaxan. Cəlaliyyə Mədrəsəsinin müdiri. Malla Əli, Hacı Malla İsmail İsali. Ki bu qeyd etdiyim şəxsin başını kəsib bədənindən ayrılırlar. Qoca Nökər deyə bir Rozaxan, Mirzə Əhməd Rozaxanı Yurdşahi və Malla Seyf adında bir şəxsi də öldürürlər. Malla Seyf silahını çəkib 2-3 kişini öldürdükdən sonra şəhid olur və bunun bu qəhrəmanca tavır göstərdiyi də yenə Urmiyyədə bir ölcüyə təbdil olur və Urmiyyəlilər buna iqtida edərək yenə müqavimətlərin sürülür. Hər halda bu fəcaiyyə kömək edən bir ayrı faciəyə də üz verir. O da şəhərdə tifus vəba nuxuşluqlarının rəvacı olur və çoxlu əhali Urmiyyədə, Səlmasda və ətraf kətlərdə ölürlər. Mən xahiş edirəm ki, Rəuf bəy, lütf eləsələr, mən bir seri fotoğraflar göndərmişdim. Onları yaysınlar. Mən onların üstündə bu ciloların qüvvələri nə idi, onların orduları nədən təşkil olurdu, onları sizə tərif edim. Daha yavaş-yavaş gələk sizin fərmayişinizə və o önəmli sualın cavabını. Lütf eləsələr, onu göstərsələr, mən çox sevinərəm. Cilolar
12 min aileden təşkil olurdular. Və öz məzhəbi pişvaları və ya Marşimonun öndərliyi ilə Osmanlı torpaqlarından Azərbaycana varid oldular. Bunlar ilə bircə Urmiyədə və Qərbi Azərbaycanda yaşayan 20 min erməni ailəsi və Asorlar da yaşırdılar. Bu erməni Asorlar Urmiyə, Salmas və Sulduzdaydılar. Bunlara əlavətən indiki Ermənistandan 5 min əsgər erməni də gəlib və bu quvaya mülhəq olmuşdur. Fotoğraflarda gördüyünüz kimi tamamən bir ordu gözə çırpır. Onların böyük imkanları və böyük silahları var. Onlar bir soyqırıma məruz qalan insanlar deyillər. Bəlkə soyqırıma hazır olan bir ordudurlar. Bu ordu 20 min əsgərdən təşkil olunurdu. Onların yanında 800 Rus zabiti və 72 Fransız zabiti var idi. 25 topları, 100 qəbzə şəstidir silah və minlərcə tüfək və tapançaya malik idilər. Bunların başçılığın Rus konsulu Urmiyədə Nikitin aparır və Amerika konsulu Mr. Shit ona yardım edirdi. Misyo Gojol adında bir misyoner də ki, Urmiyədə olan fransızların xəstəxanasının başqanı idi, bunları himayə edirdi və bunların arxasında İngilisin də himayəsi var idi. Beləliklə, bunlar eləyə bildirər ki, 5 ay 26 gün ən böyük, ən çirkin və ən qanlı zayiatı Azərbaycan xalqına varid etsinlər. Bunlara baxmayaraq, Quşçu, Qarabağ və Əsgərabad kətləri eləyə bildirər ki, böyük bir müqavimət bu ordunun qabağında göstərsinlər və onları geri püskürtsünlər. Ancaq bu 5 ay 26 gündən sonra yavaş-yavaş Osmanlı ordusu Azərbaycana yaxınlaşıb və cilolar yavaş-yavaş geri getməyə məcbur olurlar. Bu əsnada, yəni Osmanlı gəlmədən öncə erməni Asoru ordusu son dəqiqələrə kimi öz təzyiqatın və soyqırımına idamə verir. Həmən günlərdə Ağa Mir Məhəmməd Şnamazı Xalxali tikə-tikə olub, doğranıb, öldürülür. Osmanlıların baskısı əsərində Salmas tərəfindən ermənilər, Asorlular ordusu geriyə gəlib və yavaş-yavaş Osmanlının möhtəşəm, azadi bəxş və özgürlük gədirən ordusu Azərbaycana getir, andıran üçün çəmbərini xoyda sındırıb və eləyə bilir ki, xoyu soyqırımdan məhvuz etsin. Ancaq Urmiyəli çox böyük insan Məcdus Səltəni Urumi bu ordunu ki, Urmiyədən çıxıb Sulduz yolu ilə Şahindeş və ya Sayınqalaya ki, İngilisin himayəsi altındaydı və İngilislər orada müstəqər idilə getmələrinin qabağını alır və Sulduz tərəfində bunlara yetişib və tarixdə nəql olacaq qədər böyük bir dərs bunlara verir. Bu böyük facə ki, həqiqətdə Azərbaycanlıların bu mütəcavüz erməni və Asorlulara qucaq açıb onların ağır günlər